Salam, hörmətli sosial şəbəkə iştirakçıları. Bugün Cəlilabad rayonunun dağ kəndlərindən birindir, şəhid ailəsindir. Hamımızın fəxr elədi ki, qurur saydığımız, and yerimiz olan şəhid ailəsindir. Şəxsən mənim özümün böyük hörmətim və onların hər birisinin valideyninin, anasının, atasının, yaxınlarının qarşısında baş əyirəm ki, belə fəxrimiz olan şəhidlər dünyaya gətiriblər, yəni qeyrətli oğullar. Aqsaqqal özü təqdim eləyərdiniz. Mən Cəlilabad rayon Cəfərxanlı kənd sakini Həşimov Əsədxan Nuroğlu. Aqsaqqal, şəhid atasısınız. Bəli. Sizlə söhbət eləmək mənim üçün daha fəxirdir. Nə problem olub? Deyirsən ki, baxımsızlıq var, dəfələrlə də oradan müraciət edibsiniz. Nə baş verir? Çox müraciətlərim olub, uzun, çox həddindən artıq müraciətlərim olub. Heç birisi eşidilməyib, heç birisinin haqqında bizə məlumat verilməyib. Müraciətlərim olub, 3 dənə başçı olub Cəlilabadda, icra başçı. Üçünə də müraciətim olub, heç birisi məni yaxşı dinləmir. Kimlər olub olar? Vaxtı ilə Əziz Əzizov olub, sonra Nami Zeynalov olub, hətta mənə hədələdi, ölümlə hədələdi Nami Zeynalov. Sonra da ki, indi təzə biri gəlib, bunu da xahiş millətlə mən onun qəbuluna düşdüm, prezident aparatının əli ilə, o da tanış var, onun əli ilə düşdüm qəbuluna, 3 dəfə getdim, buraxmadı qəbula. Nəhayət düşdüm qəbuluna, mən də buna da müraciətlərimi şifahi şəkildə, rəsmi yox, şifahi şəkildə müraciətlərimi elədim. Dedi, sən müraciətlərin mənlik deyil, sənin müraciətləri mən həll edə bilmərəm. Dedim, onda mənə bir dənə arayış ver. Azərbaycan vətəndaşı olmamağım barədə mənə arayış ver, mən onu verə bilmərəm. Mən də qayıtdım, elə belə sərt evə qayıtdım. Deyirsiniz ki, oğurluq olub sizdən. Nə oğurluqdur bu? O barədə kimə müraciət edibsən? Nə qədər sizə ziyan dəyir? Məllim, bizim 5 dənə Holland cinsi, iri mal. Birinin qiyməti 4000, 3000 yarım 4000 qiymətlərimiz, şinəklərimi polis təşkilatçılığı ilə mənim həyətimə oğurlayıb aparıblar. Mən çox müraciətlər elədim. Rəsmi müraciətlər elədim. Hətta Vilayət Eyvazovun, Daxili İşlər Naziri, Vilayət Eyvazovun qəbulunda oldum, oturdum. Nazir özü göstəriş verdi 10 gün ərzində vətəndaşa dəyən zərər ödənilsin. Mübariz Quliyevdə rəis idi. Polis rəis. O da orada idi. Ona da tapşırıq verdi ki, vətəndaşa dəyən zərər 10 gün ərzində ödənilsin. İndiyə kimi də mən əzab çəkirəm, 3 ilə hələ də bir dədə yoxdur, bir müsbət cəhət yoxdur. Baxmırlar, müraciətlərim çox olub, hətta prezidentə həddindən artıq müraciətlər eləmişəm, Mehriban xanıma müraciətlər eləmişəm, qəbuluna düşmək üçün həddindən artıq yoldaşımla özüm, yoldaşım da xəstədir özüm də. Xəstə gedib Bakıda durmuş bu daşların üstündə qəbula düşməkdən ötürü bizi oradan deyiblər, ələ yaxşısı budur, bu şəkildə qayıdın evizə, yoxsa siz üçün problem yaranır. Bax, bizi qorxuzublar, göndəriblər denə kəndə, nə prezident bizə ay verir, nə Mehriban xanım bizə ay verir, biz çətin vəziyyətdə yaşayırıq. Əlavə torpaqlarınız barədə problemdir, nə məsələdir bu? Bəli, müəllim, torpağımızı da götürüb 6500 manat rüşvət alıb, bizim əlimizdə 2500 sənəti olurlar. Ha? Kimi iddiam eləyirsiniz? Kim rüşvət? Rayon təşkilatına aparıb pul veriblər rüşvət. Bəli, rayon təşkilatına rüşvət veriblər. Mənim qızımın torpağın, dəd torpağın satıblar bir yersiz bir adamlara, orada şan açmaq, imkanlı adamlara satıblar. Onlar da imkanı əldə eləyiblər kitayın əliylə, cürbəcür yollarla, cürbəcür bu dəmir pullar gətirib burada banyoları ötürməklə pul əldə eləyiblər. O mənim balamın torpağında onlar orada tuşan tikməkdən ötürü götürüb hazır əlində sənəti olan torpağı alıblar pul gücünə.
Bilirsən, siz elə yerdən danışdınız ki, mən orucu ona cavab vermək çətinliyi çəkirəm. Axı, bizim torpaqlarımızın azadlığı uğrunda canından ayrılan bir can vermişsən. Bəli. Yəni, bu əvəz olunmaz bir şeydir. Bunu danışanda insan şəxsən mən özüm görərəm. Canından ayrılmış bir canı vermişsən. Bu günləri onun kəsir deyək, qız xeylərinə biz dildə kəsir deyilir. Bunun kəsir bazısı qalıb. Bu da bizim bazımızdır, bəli, qızımızdır. Bunun həyatiyanı torpağın satmaq nə dərəcədə düzdür? Yəni, buna dövlət nümayəndələri niyə reaksiya vermir? Nə istəyirsən, kim reaksiya versin, nə tələb edirsən, haqq qoyun. Mən haqqımı tələb edirəm ki, dövlət prezidentimiz bunların haqqında bir tədbir görsün. Bəli, bəli. Bu məmurlar haqqında tədbir görsün. Da səsimizi o qədər də deləmişik, axır xəstələnmişik də bizim səsimizə səs verən yoxdur. Bütün bu baxımsızlıqları nəzərə alıb nə etmək istəyirsən? Bax, məsələ, bax, sosial şəbəkə vasitəsilə də bunu şəxsən deyirəm, prezidentin ünvanına yerləşdirəcəyəm, öz emailinə yerləşdirəcəyəm, görəcək də. Birdən belə baxımsızlıq, belə hökm sürsən... Mən prezidentimizdən xahiş elərdim, xahiş elərdim. Mən Rusiya vətəndaşı olmuşam vaxtı ilə. Uzun illərə. Uzun illə. Azərbaycana Heydər Əliyev kimi şəxsiyyətin arxasında durub gəlmişim. Ona görə Azərbaycana qayıtmışam. Ümid eləyib gəlmişim. Bəli, ona görə qayıtmışam. Hətta cavanlığımda Heydər Əliyev ilə əl tutmuşam, əl sıxmışam. Burada üzüm sahəsində, görüşmüşəm də. Belə, ona görə də Azərbaycana gəlmişəm. Amma... Bugün mənim bu işlərimə baxıram. Ümidin doğrulmayıb. Ümidim qəti doğrulmayıb. Mən prezidentdən bir dənə xahiş edərdim ki, mənim maddi cəhətlə mənə köməkliyi eləsinlər. Hara gitmək? Rusiya, yenidən Rusiya qayıtmaqla mənə köməklik göstərsin. Təminat versin. Təminat, bəli, təminat verməlidir. Maddi cəhətdən köməkliyi eləməlidir. Nəcə getmək gün səbəbi? Getməyimin səbəbi odur ki, mənim heç bir işlərim doğrulmur. 3-4 dənə müraciətim olub, ölkəyə heç birisi doğrulmayıb, heç birisinə dövlət səviyyəsində heç birisinə baxılmayıb. Mən də təhir eləyirəm, Azərbaycandan çıxmaq istəyirəm. Mən eşidilmirəm ona görə. Sizin danışdığınızdan bir neçə saat bundan əvvəl də müsahibə götürmüşəm bir başqa şəxsdən. Baxımsızlıq Respublikada labüddür. Yəni, televizyon edilmək, baş alıb gedir. Cəllabad bunların içində necədir? Geridədir, yoxsa irəlidir? Ən geridə qalan Cəllabad rayonudur. Cəllabadda hakimiyyət söhbəti yoxdur. Qanunlar işləmir, hə? Qətiyyən işləmir. Kuluyubi. Hansı təşkilata gedirsən, ələ salırlar adamı. Ələ salırlar. Bax, şəxsən məni ələ salırlar. Axı, sizin övladlarınızın törətdi ki, bu bizə başucalığı gətirdi ki, əmələ görə biz fəxr edirik. Siz daha bizdən imtihazlısınız da, yəni qeyri vətəndaşlarına imtihazlısınız. Sizin üçün idarələr hər an növbəsiz qəbul eləməlidir və mütəmadi olaraq rayonlardan gəlib kətlərdə yerli orqanlar açıq mikrofon keçirtməlidir. Yəni problemlərinizi həll eləmək üçün. Bəli. Ümumiyyətlə, belə bir problem həll eləmək üçün burada açıq mikrofon keçirilmir. Keçirilmir. Getirilmir. Getdi ki, idarələrdə, təşkilatlarda necə? Sizə bir şəhid atası kimi hörmət qoyulur? Heç bir hörmət qoyulmur. Elə deyirəm ki, belə axı, mən şəhid atasıyam. Mən o gözəllikə oğul itirmişəm. Oxutmuşdum, ali təhsilli, idmançı, üç dil bilirdi. Bu, xüsusi təyinatlıya bunu keçirdən hərbi hissənin komandiri böyük cinayət daşıyıb. Mənim oğlumun xüsusi təyinatı da olmamalı idi. Bir illik getmişdi əsgəri. Onun fəxr eləyirik. Yenə də fəxr eləyirəm ki, mənim oğlum hədə düşmən gülləsinə düşərdi. Belə oldu, mən əzab çəkirik. Azad oldu, bəli. Danılmaz faktor. Bugün Cəllabada təyin olunmuş icra başçısı, bir şəhid atası kimi sizə necə münasibət bəsləyir? Mənə heç yaxın münasibət bəsləmədi. Olmuşam yanında. Müraciətlərimi də dedim. Heç mənə dedim, mən neynə bilərəm sənə? Əlim dedi, baba, mən sizə neynə bilərəm? Nə sosial vəziyyət üzrə maraqlanır, nə də ki, bağlıqda törədilmiş. Bax, suyumuz yoxdur. 8 ildir suyla müraciət eləyirəm, artizan suyuna. Suyum yoxdur. Fakt, nə qədər müraciətim olub, baba ora. Dedim, artizan yoxdur. 3 dənə başının üstünə də müraciətim olub. Artizan suyu yoxdur. Dedim, belə deyim, mən ona baxmıram. Mənlikdir, Azər su baxır. Dedim, axı, mən şəhid atasıyam, mənə köməklik göstərməlisin. Baxın, dedi, yox, mənlikdir. Müraciətlərimin hamısını dedim. Deyəndən sonra dedi ki, belə mən dedim ona, dedim, cənab başçı, axı, mən şifahi şəkildə sizə müraciət elədim, siz də durub belə baxırsınız. Mənim bu müraciətlərimə icra olunacaq, yoxsa yox. Dedi, ona söz verə bilmərəm.
Verə bilmərəm. Dedim onda mənə bir arayış ver. Ki mən Azərbaycan Əşimov Əsədxan Nuroğlu Cəfərxanlı kənd sakini Azərbaycan vətəndaşı kimi tanımıram. Belə bir arayış ver mənim. Mən də sizin yanınıza gəlmərəm. Qəti nə sizin adınızı tutaram nə də bir şey. Heç kimə də müraciət eləmərəm. Belə bundan da qutardım. Ölkə prezidenti İcra başçıları şəxsən yerlərə təyin edəndə, regionlara, rayonlara təyin edəndə bunları qəbul edir və onlara deyir ki, sizi göndərirəm xalq xidmətinə. Özündə xalq xidmətçisi elan edib. Sizsə yerlərdə icra hakimiyyəti, yəni söhbət Cəlilabaddan gedir. İndi başqa rayonlara bizim o qədər yaxınımız yoxdur. Söhbət Cəlilabaddan gedir. Cəlilabadda icra hakimiyyəti şəhid ailələrinə və ya mükətlərə sosial təminatın inkişafında hər hansı bir əməyi var yoxsa yox? Heç bir əməyi yoxdur. Bəli, gəldi icra başçısı bizim kəndə. Getdi kiməsə gölə, göldə su yoxdur. Suya baxmağa. O gölün ətrafı yanında 10 metrəliyində bizim şəhidlərin məzarı var. 3 dənə şəhidimizin məzarı. O birinci dəfə gələndə o şəhidləri ziyarət eləmədən getdi gölə suya baxmağa. Bax, qətiyyən onları qət dönüb ziyarət eləmədi. Əhsən, əhsən bu sözə görə bir dənə sual verəcəm sizə. Bu gələndən sonra yeni icra başçısı kətlərdə şəhid ailələrinə ziyarətə gedir. Amma o getdi ki, ziyarətə getdi ki, ailələrə birinəsə mətbuat işçi kimi mən də gedirəm. Görürəm ki, bu orada selfie çəkdirdi, şəhid ailəsinə oturdu, durdu, getdi. Onlara getmək yaxşı, onların sosial müdafiəsinə qalxmaq. Nəinki ayağına elə bir getmək yaxşıdır, yoxsa onların bir rifahını yaxşılaşdırmaq yaxşıdır? Onların rifahını yaxşılaşdırmaq. Onun gəlməyindənsə? Gəlməyindənsə onlara maddi cəhətdən köməklik bəzi işlərini lazım. Sizə belə bir gəlib bir məclisə iştirak edib eləməyib? Eləməyibdir. Bu saymamazlıqdır. Heç bizə gəlməyib. Heç biri. Gəlib bizə bir necə siz ölmüşsünüz, qalın belə söhbəti də olmayıb. Ümumiyyətlə belə bir sorğu keçirdim. Yəni, olmayıb, olmayıbdir. Amma vətən uğrunda... Mənim bab vətən uğrunda belə oğlum şəhid olur. İcidimiz vətənin bu azadlığı uğrunda dünyasında idmançı, ağlı savadlı bir gəncimiz... Üç dil bilirdi. Üç dil bilən bir gəncimizi vermiş ata bugün qayğısızlığından, dövlət qayğısızlığından narazıdır. Yenə ətraflı bir məlumat alım sizdən. Deyim ki, bu ehtinassızlığı nəzərə alıb dediniz ki, ölkədən getmək istəyirsiniz. Bəli. Bu heç də xoşa gələn şey deyil, çünki əslində sizin qulluğunuzda bir vətəndaş kimi həmi biz, həmi məmurlar durmalıdır. Getmək üçün səbəbin təkrar istəyirdim, deyərsiniz mənə. Getməyimin səbəbi odur ki, mənim 4-5 dəfə müraciətlərim olub, dövlət tərəfindən heç kim eşitməyib. Şəxsən prezidentə dəfələrlə məktublar yazmışam, heç bir cavabı gəlməyib. Məlumat vermişəm, həm rəsmi, həm elektron qaydada, heç birisinə cavab gəlməyib. Görürəm, mən sayılmıram, şəhid atası kimi sayılmıram, ona görə mən istəmirəm də Azərbaycanda yaşamaq. Getsiz əgər belə bir ideyoz həyata keçirilsə, bir balamızın ziyarətinə gəlməkdən başqa, ümumiyyətlə yaşamaq üçün qayıdardır bura. Qayıtmaram da. Nə qədər qanunlar belə işləyir? Nə qədər Azərbaycanda bu vəziyyət var, mən qayıtmaram. Təşəkkür. Çox sağ olun. Ümid edirəm, şəhid atasının bu fəryadına ölkə başçı və adiyyatlı qurumlar reaksiya verməlidir.